Can oğlum. Ana, evin yanında yem nəsə almaq lazımdır? Bir iki şey almaq lazım. Bir dənə çörək alırsan. Kartof, yağ, qabiyonumuz qutarıb, çay, konfet alırsan. Ay, Bəhruz. Hə? Evin yanında deyilsən. Keçən həftə açılan Almarket nə tez yadından çıxdı. Hamısını oradan ala. Yaxşı, ana, yaxşı. Dilara xanım, buyurun. Yox, çox sağ olun, tələsmirəm. Evim buradan buradır. 500-dən çox mağazası ilə Al Market artıq evinizin içi kimi sizə yaxındır. Al evindən içəri, al da hər şey sərfəli.